Azərbaycan vətəndaşı olan ancaq Gürcüstanın müxtəlif bölgələrində yaşayan eləcə də Gürcüstanda fəaliyyət göstərən Azərbaycanlı iş adamları, tələbələr bugün səhər saatlarından etibarən Azərbaycanın Gürcüstandakı səfirliyinə gələrək səs vermə prosesində aktiv şəkildə iştirak edirlər. Biz də səhər saatlarından etibarən buradayıq və məntəqədə bu saata qədər hər hansısa xoşa gəlməz vəziyyət müşahidə etməmişik. Azərbaycan xalqımı Allah saxlasın, içində də sizin böyüğünüzü. 7 noyabr prezident seçkilərindən bağlı səs vermək hüquqlarından istifadə edib öz namizədimizi seçmək imkanına nail olduq. Hər bir namizədə uğurlar. Arzulayıram, inanıram ki, mənim namizədim qalib gələcək. Birinci dəfə bəli səs verirəm və Gürcüstanda səs verirəm Azərbaycan vətəndaşı olaraq. Yəni çox gözəl hisslərdir. Bu gün mən Səqərəcə rayonunun Düzərəm kəndindən gəlib səsimi verirəm istədiyim şəxsə. Halal olsun. Təbrik edirəm, həmin insan da bu gün prezident olsun.